Ölkənin bütün bölgələrində olduğu kimi Yevlax rayonunda da mövcud əkin sahələrinin və əkin dövriyyəsinə yeni daxil edilən torpaqların suvarma suyu ilə təmin edilməsi üçün bir sıra layihələr həyata keçirilib. Hidrotexniki qurğular təmir edilib, su nasos stansiyaları daha məhsuldarları ilə əvəzlənib, drenaj və suvarma şəbəkələri bərpa olunub. İndiyə qədər rayonda 56.218 hektar sahəyə su verilib. Hazırda isə pambıq sahələrinin suvarılmasına başlanılıb. Fermer təsərrüfatım var, 5 hektar arpa, 10 hektar taxıl səpmişəm. Kübrəsini vaxtı-vaxtında vermişik. Məhsuldarımız da yaxşı olubdu, suvarmamız da yaxşı olub, suvarmadan da heç bir çətinliyimiz olmayıbdı. Məhz suvarmanın hesabına Yevlaxda taxıl sahələrindən bol məhsul götürülür. Hazırda isə pambıq sahələri suvarılır. Bu il Yevlax rayonunda 2406 hektar sahədə çiğit səpilib və yaxşı bitiş alınıb. Pambıqçı fermerlər hazırda suvarma ilə məşğuldurlar. Əsasən 5 mənbədən, Yuxarı Qarabağ və Şirvan kanallarından, Kür, Əlican və Tərtərçay çaylarından götürülən su ilə 39.840 hektar əkin sahəsi suvarılır. Su bu qədər ərazinin 12.800 hektarı mexaniki üsulla verilir. 27.000 hektarsa öz axımı ilə suvarılır. Əkin sahələrini vaxtında və normaya uyğun su ilə təmin etmək üçün son illərdə Malbinəsi, Bakı, Aran, Füzuli, Varvara, Meyvəli nasos stansiyaları əsaslı şəkildə yenidən qurulub. 6 aqregatlı Bakı nasos stansiyasının gücünü artırmaq məqsədi ilə 35 minlik transformator yarım stansiyası quraşdırılıb və 7,5 km hava xətti çəkilib. Əlican çayı üzərindəki istinad divarı və beton kanal da əsaslı təmir edilib. Bununla 5000 hektar əkin sahəsinin su təminatı yaxşılaşdırılıb. Cırdaxan, Sarıtəpə, Varvara, Babaşlar, Aran 2, Aran 3 nasos stansiyalarında köhnə aqregatlar da yeniləri ilə əvəzlənir. Salahlı nasos stansiyası üzərində 8 ədəd hidrotexniki qurğu təmir edilib. Əcəmi bələdiyyəsinin əkin sahələrinə xidmət edən eyni adlı kanal lildən təmizlənib, su sızmasının qarşısının alınması üçün 280 metrlik hissəyə beton örtük çəkilib. Məhz bu qədər işin nəticəsi olaraq taxıl, yonca, qarğıdalı, pambıq sahələri, üzüm və fındıq bağları, eləcə də həyatyanı sahələrin suvarılmasında çətinlik yaşanmır. Rayon ərazisində 2406 hektar ərazidə pambıq bitkisi əkilmişdir. Arat işləri bitib, artıq birinci suvarmaya başlanmışdır. Taxıl bitkilərindən 3 dəfə suvarılıb, artıq biçinə başlanmışdır və biçin davam elətdirilir. Son illərdə Yevlaxda 1240 hektar torpaq sahəsi əkin dövriyyəsinə daxil edilib. Əkin sahələrinin suvarılmasında subartezian quyularından da istifadə edilir. Son illərdə 4 subartezian quyularının qazılması ilə Tərtər rayonuna yaxın ərazilərdə yerləşən Qaramanlı, Dəlləklər, Hacı Mahmudlu, Nuralılar, Köyük, Nəmərli və Rüstəmli kəndlərinə də əkin sahələrinin su təminatı yaxşılaşdırılıb. Samir Quliyev, Şahmurad Məmmədov, Orxan Qasımlı, Fatimə İsmayılova, Xəbərlər.